Xoş gördük, əziz partiyadaşlar, xanımlar və bəylər. Hamınızı qarşıdan gələn 2017-ci il Yeni il bayramı münasibəti ilə və Dünya Azərbaycanlıların Həmrəyliyi günü münasibəti ilə təbrik edirəm. Hamınızın ailənizə, yaxınlarınıza, doğmalarınıza, elimizə, obamıza, vətənimizə inşallah 2017-ci il xeyirli olsun. 2017-ci il gözləntilərimizi inşallah verə bilsin. İlin sonunda, 2016-cı ilin sonunda yekun müşavirəmiz və Ali Məclisin iclasını Azərbaycan himni ilə açıq elan edirik. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın, şanlı vətənim, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsul yaşa, üç rəngli bayrağınla məsul yaşa. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu, vurğundan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan, namusunu hifz etməyə, bayrağını yüksətməyə, namusunu hifz etməyə, cümlə gənclər müştardır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Çox sağ olun, dəyərli partiyadaşlar. Bu keçən müddət ərzində ölkəmizin ərazi bütövlüyü və toxunulmazlığı uğrunda şəhid olanların, partiya sıralarımızda olan doğmalarından, yaxınlarından, dünyasını dəyişmiş hamısının ruhunu bir dəqiqəli sükutlə yad etmək istəyirəm. Allah rəhmət eləsin. Çıxışıma başlamamışdan əvvəl bir xoş notla da başlayayım. Bugün partiya sədrinin müavini Mübariz bəyin ad günüdür. Mübariz bəy sizi də təbrik edirik, 100 yaşayın deyirik. Dəyərli partiyadaşlar, dəyərli dostlar, xanımlar və bəylər, 2016-cı il Azərbaycan üçün çox ağır illərdən biri oldu. Bəlkə yaşadığımız son 10 illərin ən ağırlarından biridir. 2016-cı ilin əvvəllərindən başlayaraq ölkənin sosial-iqtisadi həyatında baş verən çətinliklər, o cümlədən aprel ayında Ermənistan-Azərbaycan cəbhəsindəki döyüşlərdə vətənimizin xeyli sayı övladlarının şəhid olması və torpaqlarımızın da işğaldan azad edə bilməməyimiz, nəticə etibarilə 2016-cı ili mənfi xarakteriz etməyə, 2016-cı ildə vətəndaşlarımızın, insanlarımızın, hamısının həyatında ciddi şəkildə gerilmələr olduğunun şahid olduq. Təəssüf ki, bütün bu yaşananların hamısı təkcə dünyada baş verən sosial-iqtisadi vəziyyətin, dünyada baş verən iqtisadi böhranın nəticələri kimi xarakterizə oluna bilməz. Onun səbəblərinin ən ümdəsi subyektiv səbəblərdir. Ən ümdəsi subyektiv faktlara söykənir, təkcə obyektiv olaraq dünyada baş verən hadisələr fonunda dəyərləndirilə bilməz. Azərbaycanın iqtidarı, mövcud iqtidar, hakimiyyət rəsmiləri çox təəssüflər olsun ki, uzun illər apardıqları siyasətin bu şəkildə birdən-birə qəflətən Azərbaycanın
iqtisadi siyasi həyatını, o cümlədən maliyyə bazarını default vəziyyətinə sala biləcək, maliyyə vəziyyətində bu qədər problemlər, çətinliklər yarada biləcək bir siyasəti görə bilmirdilər. Ola bilsin ki, insanlar uzun illər apardıqları fəaliyyətdə, iş rejimində bəlkə bir qədər arxayınçılıq yaranmışdı və bunları görə bilmirdilər və ya cəmiyyət bunları xəbərdar etmirdi. Yanlışdır. Azərbaycan cəmiyyəti olaraq, Ümid Partiyası olaraq da həm müşavirələrimizdə və kütləvi informasiya vasitələrinə verdiyimiz müsahibələrdə, həm parlamentdə olduğumuz dönəmlərdə parlament tribunasından dəfələrlə bu hakimiyyəti apardıqları siyasətin gec-tez Azərbaycan dövlətini çökdürəcəyi barədə kifayət qədər mesajlar vermişdik, səsləmişdik, açıq notlarla qeyd etmişdik, üst örtülü səviyyədə buna işarə vurmamışdıq, açıq və çox səmimi şəkildə ölkəni gözləyən problemlərdən Azərbaycan hakimiyyətini xəbərdar etmişdik. İlk növbədə Azərbaycan hakimiyyətinin ən böyük səhvi, ən böyük nədəni ondan ibarət oldu ki, Azərbaycan iqtisadiyyatını neftin, yəni tək sektorun üzərində oturtdu. Mən parlament çıxışlarımda yəqin ki, həm sosial şəbəkələrdə, həm YouTube səhifələrində izləyirsiniz. Hələ 2009-cu ildə parlamentdə çıxışım zamanı dedim ki, əgər Azərbaycan büdcəsinin 83%-i neftin üzərində oturubsa, əgər Azərbaycanın ixrac potensialının 95%-ni karbohidrogen ehtiyatları üzərində cəmləşdirilibsə, milli strategiya dediyiniz bu strategiya milli dövləti çökdürəcək. Milli dövlət iflasa uğrayacaq. Çünki neftin qiymətinin müəyyən olunması nə bizdən, nə də Azərbaycanın dostlarından ibarət deyil. Onu dünya birjaları müəyyən edir, o da iqtisadi səbəblərdən yox, məhz siyasi səbəblərdən. Dəstər olsun ki, eyfəriyaya qapılan Azərbaycan hakimiyyəti, eyfəriyada olan pulun çoxluğundan eyfəriyada olan Azərbaycan hakimiyyəti, bütün bu kimi tədbirlərin heç birində əlahiddə bir iqtisadi doktrina müəyyən edə bilmədi. Azərbaycanın əhalisinin rəsmi statistikaya görə 47%-i kənd təsərrüfatı sektorunda yaşamış olsa belə, kənd təsərrüfatı sektoru iflic vəziyyətinə salındı Azərbaycanın. Bugün, diqqət edirsinizsə, Azərbaycan post-neft dövrünü yaşayan ölkə kimi yeni layihələr üzərində çalışır. Və əmin eləyirəm ki, sizləri, təəssüflə əmin eləyirəm ki, proses bu şəkildə davam edəcəyinə rəğmən vəziyyətimiz daha da gərginləşəcək. Birinci sosial vəziyyətdən dolayı danışmaq istəyirəm. Azərbaycanda bir neçə dəfə qazın, işığın, suyun, kommunal xərclərin qiymətləri qaldırılıb. Bir neçə dəfə. Lakin heç bir dönəmdə vəziyyət bu qədər kritik olmuyor. Niyə vəziyyət bu qədər kritik olmuyor əvvəlki dönəmlərdə? Vəziyyətin kritik olmamasının başlıca səbəbi ondaydı ki, Azərbaycanda iqtisadi sektorda qismən də olsa neft pulları hesabına işləyən müəssisələr və yaxud da işləyən biznes strukturları var idi. Və ya dövlətin özünün büdcədən ayırdığı investisiyalar fonunda ölkədə kifayət qədər ciddi işlər aparmaq imitasiyası yaradılırdı. Məsələn, 2005-ci ildən 2015-ci ilə qədər üst-üstə Azərbaycanda büdcədən ayrılan 40 milyard vəsait var idi ki, bu investisiya xərcləri altında müxtəlif istiqamətlərə yönəldilirdi. Bu 40 milyard investisiyanın içərisində daha çox təmir tikinti və abadlıq işlərinə sərf olunan vəsait var idi. Böyük əksəriyyəti bunun istehsal sahələrinə yönəldilməmiş vəsaitlər idi. Bu vəsaitlərin hesabına ölkədə 950 minə qədər insan məhz o investisiyadan formalaşan iş yerlərində çalışıb ailələrinə yemək, ailələrinə ərzaq və onların digər təminatlarını ödəyə biləcək vəsaitlər apara bilirdilər. Və ona görə də işığın, qazın, suyun və yaxud da digərlərinin qiymətinin qalxması o qədər də faciəvi şəkildə insanlara təsir etmirdi. Lakin 2015-ci ildən sonraki büdcədə investisiya xərclərinin azaldılması nəticə itibarilə 950 min nəfərlik iş yerinin böyük əksəriyyətinin ixtisara düşməsi ilə səbəb oldu. Yəni, əhali işsizləşdi. Diqqət etsəniz, yaşadığınız rayonlarda hərəmiz Azərbaycanın bir bölgəsindən ik. Kəndlərimizdə, elimizdə, obamızda müxtəlif insanlar var idi ki, onlar vaxtının çox hissəsini Bakı şəhərində fəhləlik və yaxud da tikinti işlərində və yaxud da başqa sektorlarda işləməklə keçirdirdilər.
Onlar burada çox cüzi miqdarda vəsait xərcləməklə ən azı ailələrinə ayda 200 manat, 150 manat və yaxud da bir qədər artıq vəsait göndərə bilirdilər. Qalanları isə o özlərinin burada işləmə xərclərinə sərf edə bilirdilər. 2015-ci ilin fevral ayının 21-də olan devalivasiyadan sonra, birinci devalivasiyadan sonra bilirsiniz ki, böyük miqdarda iş yerləri təxirə düşdü və insanların böyük bir qismi geriyə qayıtdı, rayon yerlərinə qayıtdı. Bugün Bakı şəhərinin özündə əsas iş yerləri kimi xarakterizə olunan dövlətin investisiya xərcləri hesabına formalaşdırdığı o 900 minlik iş yeri, onlar ki daim iş yerləri deyildilər, onlar müvəqqət iş yerləri idilər, keçici fəslə uyğun, şəraitə uyğun iş yerləri idi, o iş yerlərin böyük bir qismi yoxdur artıq. Və buna görə də kasıblaşan əhalinin sosial-iqtisadi həyatına, o cümlədən gündəlik yaşayışına bu qiymət artımı ciddi şəkildə təsir göstərir. Hökumət bu qiymət artımından qazanacaq mı? İddia edirlər ki, əhalinin kasıb təbəqəsinin heç birinə bu qiymət artımı təsir etməyəcək limitlər var. 300 qaldırdılar 250 kilovatı, 300 kilovata 2000 kubmetrə isə qazı. Bu əhalinin həyat şəraitinə təsir etməyəcək. Çünki onsuz da bir ailə 300 kilovatdan artıq enerji yandırmırdı. Əvvəla, Azərbaycanın xüsusilə rayon yerlərində, böyük əksəriyyətində qızdırılma sistemi ya qazlandı, ya işıqlandı. Çünki əlavə qızdırılma imkanları yoxdur. Qaz və işıqla olan qızdırılma sistemində hökmən və hökmən limit aşılacaq. Limit aşılanda artıq 11 qəpiyə və 20 qəpiyə müvafiq olaraq işığın və qazın pulunu ödəməli olacaq. Demək, mütləq mənada təsir göstərəcək. İkinci bir tərəfdən, hətta limit aşılmadı. Limit aşılmadı və bu limit aşılmamaqda əhali köhnə tariflə 7 və müvafiq olaraq 10 qəpiyə ödədi. Bəs sual olunur, axı əhali təkcə işıqla və ya qazla qidalanmır. Təkcə işığı yandıraraq evində kim yemək oturub həyat sürür ki? Bunun yeməyi var, içməyi var, başqa ehtiyaclarını ödəməlidir. Bu ehtiyacları istehsal edənlər artıq qazı 10 qəpiyə deyil, 20 qəpiyə alacaq. Çünki o limiti mütləq aşacaq. Çörək bişirən hökmən limiti aşacaq. Limiti aşacaqsa, demək artıq 2 qat qaz qiymət ödəyəcək və demək çörəyin qiymətini artıracaq. Demək, avtomatik olaraq əhalinin bütün təbəqələrinə bu təsir göstərəcək. O cümlədən digər gündəlik qida məhsulları da. İşıq da eyni ilə bunun kimi. Hakimiyyətin söylədiyi bu əhalinin kasıb təbəqəsini əhatə etməyəcək nağılı gerçək deyil, sadəcə müvəqqəti təbliğat xarakteri daşıyır. Bəli, ola bilsin ki, ilk ayda bu o qədər də çox gözə çatmayacaq. Amma mən sizə əmin edirəm ki, yanvar ayından sonra hamı bunun çətinliyini görəcək. İlk ödəniş qəbizləri gələndən sonra hamı bunun çətinliyini görəcək. Bu məsələnin birinci tərəfi sosial-iqtisadi tərəfdə qiymət artımı. Məlumunuzdur yəqin ki, suyun da qiymətində qismən qaldırmalar var. O cümlədən kanalizasiya, şəhər, xüsusilə şəhər əhalisi üçün kanalizasiyada da qiymətlərin artımı var. Hökumət niyə qiymət artımına gedir? Əvvəla ona görə ki, hökumət maliyyə bazarını sabit saxlaya bilmədi. Azərbaycan maliyyə bazarını iflic etdilər. Azərbaycan maliyyə bazarının iflic olması nəticəsində də bu qiymət artımını qaçılmaz etdi. Məsələn, mən misallar çəkmişəm bunu dəfələrlə. Azərenerjinin bugün xarici banklara 500 milyona yaxın borcu var. Bu 500 milyona yaxın borcun 270 milyonu euro inandı. 230 milyonu isə dollarla. Əvvəllər Azərenerji əhalidən toplayaraq bu pulları ödəyə bilirdi. Məsələn, Azərenerji devalivasiyadan əvvəl borcu 100 milyon dollar borcunu ödəmək üçün əhalidən 78 milyon yığırdı. İndi 100 milyon borcunu ödəmək üçün əhalidən 185 milyon pul yığmalıdır. Təsəvvür edirsinizmi, fərqə baxırsınızmı? Bu da artıq digər ölkələr qarşısında ciddi şəkildə problemlər yaradır. 2017-ci ildə Azərbaycan dövləti xarici borclara görə ən azı 1 milyard dollar geri ödənişlər etməlidir. Bugün Azərbaycanın daxili bazarı ilə yanaşı xarici sektorda da bu tipli problemlər ciddi şəkildə Azərbaycan dövlətini və dövlətçiliyini təhdid edir. Çünki əhalidən toplama və ödənişlər daxildə manatla, xaricə qaytarışlar isə artıq bir neçə dəfə qiymətdən düşmüş manatın müqabilində dollarlandı. Və demək,
hökumətin yanlış maliyyə siyasəti nəticəsində gəlib bu yerə çıxdı. Biz maliyyə siyasətində süni surətdə neftin qiymətinə rəğmən manatı saxlamaqla və qeyri-real, hətta dollardan dəfələrlə baha 0.22 qəpik miqdarında dollardan baha qiymətdə saxlamaqla nəticə bundan artıq ola bilməzdi. Çünki zoraki yollarla, administrativ üsullarla saxlanılmışdı bunlar. Bunu normal şəkildə zaman-zaman düzgün tənzimləmək mümkün idi və ikinci, Azərbaycan manatının arxasında real iqtisadiyyat dayanmalı idi. Azərbaycan manatının arxasında real iqtisadiyyat dayanmadı. Dünya bazarından asılı olan neft dayandı. Neftin qiyməti aşağı düşən kimi avtomatik olaraq bazarda Azərbaycan manatının, yerli valyutanın dəyəri qiymətdən düşdü. Çox ümid edirlər ki, neftin qiyməti qalxmağa doğru gedir və neftin qiyməti qalxan kimi vəziyyət yenidən düzələcək. Mən statistika ilə sizə bir neçə məlumatı deyim ki, bu mümkün olan şey deyil. Niyə mümkün olan şey deyil? Əvvəla, Azərbaycan neftinin dünya bazarında qiyməti 110-112 dollar olanda Azərbaycan neft şirkəti Sokar 22 milyon barel ildə neft istehsal edirdi. ABŞ, yəni Beynəlxalq Əməliyyat Şirkəti isə 18 milyon barel neft istehsal edirdi və dünyaya satırdı. Bu üst-üstə 40 milyon barel eləyirdi və qiymət də 110-112 dollar idi. Bugün Beynəlxalq Əməliyyat Şirkəti təxminən 9 milyon, Dövlət Neft Şirkəti Sokar isə təxminən 12 milyon barel neft istehsal edir. Yəni, 112 dollar, 110 dollar olanın istehsal həcminin tam yarısı qədər. Nəzərə alsaq ki, tən yarısı qədər istehsal aşağı düşüb. Və nəzərə alsaq ki, yarıdan bir qədər artıq da qiymətlər aşağı düşüb. Demək, Azərbaycan bazarı mahiyyət etibarilə 2 dəfə yox, 4 dəfə uduzub. Və bu 4 dəfə uduzmanı heç nə ilə kompensasiya etmək mümkün deyil. Və bunun nəticəsində qiymətlər qalxacaq, bunun nəticəsində Azərbaycan iqtisadi irəliləyəcək. Bütün bunlar hamısı keçmişdir. Azərbaycan yeni bir sektora, yeni bir iqtisadi doktrina sektoruna qədəm qoymalıydı. Azərbaycan bunları ölçüb biçməliydi. Bugün uğursuz cəhdlər edilir. Məsələn, diqqət etsəniz, sentyabr, noyabr aylarında pambıqla bağlı uğursuz cəhdlər olundu. Kənd təsərrüfatı rayonlarında çalışanlar yəqin ki bilir, yerli fermerlərə və digərlərinə xüsusilə belə bir təzyiqlər göstərilir ki, hökmən sən pambıq əkməlisən. Get qohumundan, qonşundan, əqrabandan tap torpaq sahələrində birləşin, pambıq əkin. Bəlkə pambıq Azərbaycan iqtisadiyyatı üçün nələrsə vəd eləyə bilərdi nə vaxtsa. Amma Marksın gözəl bir sözü var idi pambıq haqqında ki, pambıq qul əməyi. Azərbaycan vətəndaşlarının bugün və o cümlədən fermerlərinin pambıq əkərək qazanmaq imkanları sıfıra bərabərdir. Burada pambıq rayonlarından olanlar var. 1 kilogram pambığı 10 qəpiyə yığdırıb, gün ərzində 50-60 kilogramdan artıq pambıq yığa bilməyən adam 5 manat üçün gününün 10 saatini tarlada keçirtməyəcək. Mümkün deyil bu. Keçirəcəksə, demək əhalinin həyat şəraiti və vəziyyəti o qədər acınacaqlı olmalıdır ki, o qədər ağır olmalıdır ki, əhali o 5 manatdan ötürü tarlaya gedə bilsin. Yəni, məntiq etibarilə pambıq əkmək üçün vəziyyətimiz daha da ağırlaşmalıdır ki, artıq insanlar yalnız ona möhtac olsun. İkinci, pambığın, Azərbaycan pambığının dünya bazarındakı qiyməti digər pambıq əkən dövlətlərin, hətta Özbəkistanın, hətta Misirin və başqalarının pambığından dəfələrlə ucuzdur. Əgər birinci sort, beşinci tip Azərbaycan pambığının lifinin uzunluğu 27-28 isə, Misir pambığı 38-40-dır. Və dünya bazarında bu, hətta 35-38 lifinin uzunluğu olan Özbəkistan pambığı ilə də rəqabət eləyə bilmir. Demək, dünya bazarında rəqabətdə həmişə Azərbaycan tərəfi uduzur və uduzursa bu məhsul, keyfiyyətli məhsul kimi dünya bazarına çıxarıla bilməz. Daxildə bunun istifadə imkanlarına qədərdir və dövlət bu istifadədən yararlana bilərmi? Bunun nəzdində yüngül sənaye və s. Yarada bilərmi?
dövlətin bugünkü imkanları və daxili bazarın tələbləri bunları gerçəkləşdirmək üçün dövlətə imkan vermir. Yəni, bu vəsaitlər əgər 2005-2010-cu illərdə 5 il ərzində doğru dürüst istiqamətə xərclənsəydi, doğru dürüst şəkildə təsnifatlandırılıb Azərbaycan iqtisadiyyatının gəlir gətirən sahələrinə qoyulsaydı, bugün vəziyyətdən çıxış yolu var demək mümkün idi. Amma mövcud şərtlər daxilində Azərbaycan hakimiyyətinin ata biləcəyi hər bir addım sonda Azərbaycan vətəndaşına xeyir gətirməyəcək. Azərbaycan vətəndaşı onunla qazanc əldə edə bilməyəcək. Kənd təsərrüfatının dirçəldilməsi istiqamətində plansız, məqsədsiz şəkildə təqdim olunan layihələrin heç biri sonda Azərbaycan iqtisadiyyatına töhfə verə bilməyəcək. İllər ərzində bilirsiniz ki, 130 milyarda qədər Azərbaycan neft satışından ölkəyə pul əldə etdi. Onun cəmi 28 milyardı ayaqdadır. Yəni 28 milyardı təxminən toxunulmaz vəsait kimi qalıb, qalan 100 milyarddan bir qədər də artıq xərclənib. Və 100 milyard vəsaitin vaxtilə parlamentdə də qeyd etdiyimiz kimi, heç olmasa bircə manatının bir qəpik gəlir gətirdiyi bir sahə yaratmaq lazım idi ki, hər manatımız bircə qəpik, yəni bircə faiz gəlir gətirmiş olsun. Əgər qoyulan investisiyalar bugün o gəlir gətirmiş olsaydı, Azərbaycanın bugün əlavə iqtisadi vəsaitlər axtarmağa və yaxud da əlavə iqtisadi imkanlar aramağa nə həvəsi, nə vaxtı, nə də elə bir vəzifəsi olmamalı idi. Çünki zaten Azərbaycan iqtisadiyyatı artıq ayaqda ola bilən bir iqtisadiyyat ola bilər. Uzun illər Azərbaycanın dövlət büdcəsi, parlamentdə mən çıxışımda demişəm, ixrac potensialına görə Gürcüstandan və Ermənistandan geri qalıb. 62%-ə qədər təxminən ixrac potensialına görə Gürcüstandan geridə qalıb, nefti kənara qoysaq, 42% təxminən ya 45% miqdarında Ermənistandan geridə qalıb. Bunu mən parlament tribunasından səsləndirmişəm ki, əgər nefti kənara qoysaq, Azərbaycan Ermənistandan və Gürcüstandan bu qədər geridədir. Büdcəni formalaşdırma istiqamətində qalanda isə, Azərbaycan büdcəsinin 61%-i ən son rəqəmlərə görə dövlət neft fondundan transferlərin hesabına formalaşıb. Dövlət büdcəsi Azərbaycanda gəlirlər hesabına formalaşmayıb. Qalan 61%-dən qalan 40% isə dövlət neft fondundan transferdən götürülən vəsaitlər hesabına 18% əlavə dəyər vergisi köçürməklə 10 milyardlıq vəsait transfer olunubsa, 1,8 milyonu avtomatik olaraq yenidən dövlət büdcəsinə həmin vəsaitdən qayıdır. Yəni o 20 milyardlıq büdcənin 1,8 milyardı əlavə dəyər vergisi qismində həmin investisiya xərci kimi geri qayıdır. Ondan mənfəət vergisi və 25% sosial fonda işçilik və s. geri qayıdır büdcəyə və kifayət qədər yəni eyni pulun üzərində formalaşdırılır siyasət. Və ona görə iddia edirik ki, indi də iddia edirik ki, Azərbaycan hökumətinin bugün attığı addımlar iqtisadi və sosial sferada Azərbaycan vətəndaşlarına və bütövlükdə dövlətin iqtisadiyyatına xeyir verə biləcək səviyyədə deyil. Azərbaycan iqtidarı çağırışlarımıza və mövqələrimizə, təkliflərimizə və onlara verdiyimiz proqramlara rəğmən heç bir ciddi addım atmadı. Ən son, keçən ilin, 2015-ci ilin dekabrında, dekabr ayının 21-də baş verən sonuncu devalivasiyada, yəni manat 1 manat 5 qəpikdən 1 manat 50 qəpiyə qalxanda antiböhran proqramı təqdim etdi hökumətə. Çox qısa müddətdə, bir günün içərisində biz o antiböhran proqramını işlədik, Ümid Partiyası olaraq Nazirlər Kabinetinə, Prezidentə, Milli Məclisə və digərlərinə təqdim etdik və antiböhran proqramımızın alınması ilə bağlı, təkliflərimizin onlara çatdığı ilə bağlı bizə cavab məktubları göndərdilər ki, biz sizin antiböhran proqramını almışıq. Antiböhran proqramı çox qısa zamanda Azərbaycanı bu krizistən çıxarda bilərdi. Bir, dövlət xərcləri azaldılmalıydı. Bizim antiböhran proqramında biz bunu çox rahat şəkildə göstərmişik. Diqqət etsəniz bugün, Azərbaycanın 20 nazirliyi 40-dan yuxarı komitəsi var. Səmərəsiz dövlət vəsaitini dağıtmaq hesabına bu qədər strukturlar yaratmaq və o strukturların da hesabına hakimiyyətdə qalmaq, hakimiyyət elitasını və hakimiyyətə yaxın qüvvələrin sayını süni sürətdə artırmaq nəticə etibarilə dövlətə ziyan vurur, nəinki xeyir.
bütün komitələrin hamısı istisnasız halda dövlət büdcəsində Nazirlər Kabineti və ya hər hansı bir nazirliyin nəzdində idarə və ya departament qədər fəaliyyət göstərə bilmir. Amma küllü miqdarda büdcəsi var, küllü miqdarda dövlət büdcəsindən vəsait ayrılır. Və ya təmərcüzləşmə müddətində nazirliklərin rolunun artırılması və nazirliklərin sayının azaldılması baxımından dövlətin daha rentabilli idarə olunması əvəzinə dağınıq strukturlar formalaşdırılır. Ölkədə Nəqliyyat Nazirliyi var. Ölkədə Nəqliyyat Nazirliyinə tabi olmayan Azal var. Dövlət hava xidmətini həyata keçirən, gəmişilik xidmətini həyata keçirən, yükdaşıma və nəqliyyat xidmətini həyata keçirən struktur var. Dəmir yol qapalıca səhmdar cəmiyyəti var. Dəmir yol vasitəsilə əhalinin daşınması və yüklərin daşınması xidmətini həyata keçirən. Azərafda yol servis var. Dövlət demək nəqliyyat əhalinin daşınmasını və o cümlədən demək yolların çəkilməsini və s. həyata keçirən. Bundan başqa Bakı şəhər icra hakimiyyətinin nəzdində nəqliyyat departamenti var. Nəqliyyatın intellektual idarə edilməsi departamenti var və s. və s. Bütün bu strukturların hamısı faktik olaraq bir nazirliyin tərkibində olmalı olan strukturlardır. Milli Təhlükəsizlik Nazirliyində hökumətin siyasətinin və yaxud da hakimiyyətin maraqlarının və yaxud da vətəndaşın və Azərbaycan dövlətinin maraqlarının ifadəçisinə çevrilməyən adamlar hakimiyyət başında olur, vəzifədən alınır, nazirlik dağıdılır. Əvəzinə 3 struktur ortaya çıxarılır. Halbuki dövlət sərhəd xidməti də, əks kəşfiyyat idarəsi də və dövlət təhlükəsizlik xidməti də bir nazirlik səviyyəsində birləşdirilməli və dövlətin milli təhlükəsizliyinə cavab verilməlidir. Və yaxud Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, o cümlədən digər xidmət sahələri, Azər Su, Azər İşıq, Azər Enerji və s. Bunlar, bütün bunların hamısı əslində normal dövlətlərin hamısında xidmət nazirliyində, əhaliyyə xidmət nazirliyində birləşdirilməli olan bir strukturdur. Və yaxud Vergilər və Gömrük Komitəsi, Maliyyə Nazirliyi strukturunda birləşdirilməli olan strukturlardır. Və saydığım komitələrin hamısı nəticə itibarilə dövlətin ayrı-ayrı nazirliklərinin tabiçiliyində olmalı. Çox təəssüf ki, Azərbaycanda nazirliyin və yaxud da hökumətin nə iş görməli olduğu fəlsəfəsini hələlik Azərbaycan iqtidarı hazırlaya bilməyib və ya qəbul edə bilməyib. Azərbaycan hökumətinin və nazirliyinin vəzifəsi təşkil etmədir, başqa bir şey deyil. O yalnız təşkil etməklə məşğul olmalıdır. Amma siz diqqət edin, nazirlik hər bir işdə var. Niyə? Çünki geniş, şəffaf, açıq şəkildə hökumət siyasəti apara bilmirlər. Və buna görə də bizim ilk təklifimiz dövlət strukturlarında aparılacaq islahatlar idi. Təəssüf ki, bu islahatların heç birinə getmədilər, baxmayaraq ki, indi yenə də səsləndirirlər, amma bu fundamental və kökü olmalıdır. Biz hesab edirik ki, Azərbaycanda maksimum 14 nazirlik ola bilər. Heç bir komitə də fəaliyyət göstərə bilməz. Komitələrin hamısı nazirliklərinin səviyyəsi. Ailə, qadın, uşaq. Nə bilim, melorasiya su təsərrüfatı, statistika, filan, bütün bunlar hamısı nazirliyin tabiçiliyində olmalı olan adicə bir departamentdir. Adicə bir departamentdir, başqa heç nə deyil. Amma diqqət edin, bir binasının saxlanılmasına milyonlarla vəsait xərclənir. Onun kommunal xərcləri filanı. Bütün bunların hamısı bəlkə bizim deyil, əşi nəyimizə lazım, onsuz da bizə çatmır deyilir. Fəlsəfəsi ilə Azərbaycan vətəndaşı yanaşıb, yanlışdır. Onun hamısı dövlət büdcəsindən təyinat alan, dövlət büdcəsindən vətəndaşın cibinə girilən və demək həm də bizim cibimizə girilən vəsaitlərin hesabına olur. Dövlət bunu edə bilmir. Edə bilməməyinin nədəni daha çox strukturlar saxlamaqla, daha çox adamın ətraflarında birləşdirilib hakimiyyətin qorumasına xidmət etməkdir. Yalnız məqsəd budur. Yalnız. Müəllimlərə biz dedik ki, təklif etmişdik ki, bütün orta məktəb müəllimlərinə dövlət qulluqçusu statusu verilsin. Təklifimizin arxasında siyasi mahiyyət var idi. Dövlət qulluqçusu statusu verilən müəllimlərin heç biri seçki komissiyalarında iştirak edə bilməzdi. Çünki
mərkəzi, dairə və məntəqə seçki komissiyalarında iştirak dövlət qulluğu ilə zidd olduğuna görə dövlət qulluqçuları o statusda ola bilməzdilər və 30 min adam seçkidə faktiki fəaliyyət göstərir. 5500 komissiyada Azərbaycanda 5500-dən bir qədər artıq, 30 mindən bir qədər artıq adam mərkəzi, dairə və məntəqə seçki komissiyalarında fəaliyyət göstərir. Biz dedik ki, onlar daimi, 5 illik daimi iş yerləri olsun və onlar oradan daimi maaş alsınlar və bilsinlər ki, bunların bu sahə üzrə toxunulmazlığı var. Daha müəllim kimi sən onun dediyini yerinə yetirməyəndə saatını əlindən alacaqsan, sən onun dediyini yerinə yetirməyəndə dərs hissə müdürü vəzifəsindən və yaxud da başqa direktor müavini vəzifəsindən azad edəcəksən və s. başqa cür təzyiq edəcəksən, bütün bunlar olmasın və müəllimlər bu prosedi etmədilər. Niyə? O tip adamların hamısını, yenə deyirəm, hakimiyyətin qorunması üçün həmişə hazır və qulluq edən statusunda saxlamaq üçün. Antiböhran proqramımızda ikinci böyük təklifimiz tikinti sektorundakı bütün korrupsiya və rüşvətin, o cümlədən iqtisadi monopoliyanın aradan götürülməsi üçün etdiyimiz təklif idi. Niyə? Tikinti sektoruna üstünlük vermişdik. Tikinti sektoru yeganə sektordur ki, Azərbaycanda 85% məhsul ölkə daxilində istehsal olunur. Yalnız 15%-lik məhsul kənardan gətirilir. Demək, tikinti sektoru inkişaf etsə, Azərbaycanda 85% əhali, o sektorda 900 minə qədər çalışan əhalinin təxminən 85%-i həm istehsal qismində, həm məhsulun satışı qismində, həm də bilavasitə son məhsul təhvil verilən anda fəaliyyətlə ciddi məşğul ola biləcəkdir. Bunun üçün də böyük resurslara malik olmaq lazım deyildi. Bugün deyə bilərlər ki, bizim resursumuz yox idi. Sadə resurslar təklif etmişdik. Məsələn, ipoteka fondu ildə 100 milyon vəsait xərcləyir. Əyləşin orada. İpoteka fondu 100 milyon illik pul xərcləyir və ipotekanı kimlərə verir? Maaşı 700-dən, 600-dən aşağı olmayan, filan və s. Axı, bu əhalinin çoxu bu ipoteka kreditləri ilə ev ala bilmirlər. Axı, gənclərin böyük əksəriyyətinin heç 700 manatlıq iş yeri yoxdur ki, o 700 manatlıq iş yerindən bir ara iş gətirib 30 il müddətdə geçsin. Biz dedik ki, həmin pulu, həmin vəsaiti dövlət yeni şəhərciklərin salınmasına yönləndirilsin. Bir mənzilin qiyməti maksimum 80-100 kvadrat metr. Kim 300 kvadrat metrlik mənzillə yaşamaq istəyir, geçsin özü tiksin. Amma 80-100 kvadrat metrlik mənzil almaq istəyirsənsə, ipotekadan dövlət onsuz da xeyir götürmür. Dövlət sosial ipotekaların böyük əksəriyyətini müvəkkil banklara ayırır, müvəkkil banklar oradan 7-8% gəlir götürür, dövlət isə ondan xeyir götürmür. Dövlət əsla sosial ipotekalardan zərrə qədər xeyir götürmür. Biz dedik ki, onu təklif edin dövlət, getsinlər, tiksinlər və ayda çox yox, 150, 120, 150 manat həcmində bir insan vəsait ödəyərək mənzilə sahib olsun. Sən 30 illik kreditlər verirsən ipoteka sahəsində, 22 ilə sənin 150 manatdan ödəməklə dövlət olan borcunu qaytaracaq. Dövlət 8 il olacaq vəsaiti, vətəndaş 120 manata ayda ödəməklə, 150 manat ödəməklə mənzil əldə edəcək, işçiliyi artacaq, işsizliyin qarşısı alınacaq, dövlətə vergi veriləcək buradan və s. və s. Bu birinci tikinti sahəsində təklif etdiyimiz idi. İkinci tikinti sahəsində təklif etdiyimiz, bugün Bakıda bunu tətbiq etməyə çalışırlar, amma bunun know-how-sunu bilmədiklərinə görə, fəlsəfəsini və mahiyyətini bilmədiklərinə görə düzgün yanaşa bilmirlər. Biz demişdik ki, köhnə binaların hamısını iş adamlarına təklif edin. İş adamlarına təklif edin ki, məsələn, Mehmandarov 76-cı binanın istismar panel evi olduğu üçün istismar müddəti bitib. İstismar müddəti bitdiyinə görə 6 blok da səhv etmirəm sizdə. 8 blok. 8 blokluq bir binada bitibsə, təklif edin iş adamına. Desin ki, mən bunu 18 mərtəbə yerində bina tikəcəm. 9 mərtəbənin 6 blokunun eyni həcmdə, eyni filanda. Qalan 9 mərtəbəsi mənimdir. 9 mərtəbəsini isə əhaliyə təmir edərək həmin kvadratdan da bir qədər artıq, səhv etmirəmsə, Sovet dönəmindəki evlərin kvadraturası 48-72 idi, bundan yuxarı deyildi, yəni bundan yuxarı qeyri-yaşayış sahəsindən 96-ya çıxırdı. Bundan yuxarı təklif edərək
verin həmin əhaliyə. Həmin əhaliyə isə tutaq ki, hər birinin qalmaq üçün 300 və ya 350 manatdan müvafiq olaraq kirayə haqqı ödəyin ayda, nə qədər müddətdə qalacaqsa, kənarda qalacaqsa, evlərin boşaldı, orada qalacaqsa, ödəyin, öhdəlik götürsün dövlət qarşısında, amma vəsaitinin olacağına dair öhdəlik götürsün, kib təhvil verə biləcəyinə dair öhdəlik götürsün və ya dövlətə bununla bağlı zalog qoysun, dövlətlə birbaşa müqavilə bağlansın, artıq özəl şirkətlərlə yox, başa çatdıra bilməyəcəyi təqdirdə dövlət o məsuliyyət üzərinə götürsün və dövlət o onun birinci mərtəbəsindən kifayət qədər gəlir götürəcəyidi qeyri yaşayış sahəsi kimi. O onun qalan 8 mərtəbəsindən də kifayət qədər yer. Mən əmin eləyirəm sizi ki, qiymətlər normal olandan sonra, iş adamından rüşvət alınmayandan sonra, iş adamından əlavə faiz alınmayandan sonra, iş adamından başqa-başqa strukturlar rüşvət toplamayandan sonra, o satış qiyməti 600-700 manatdan yuxarı olmayacaq. 600-700 manat satış qiyməti olanda o binanın evlərinin əksəriyyətini elə o binada yaşayanlar alacaq. Niyə? Övladlar üçün. Və kredit xətti açırsan banklar vasitəsilə uzun müddətli və onun satışını da təşkil edir. Çox təəssüf ki, bunu başlatdılar, amma yarımçıq və qeyri-peşəkar səviyyədə o da hələlik uğur gətirə bilmir. Nizami və Nərimanov rayonlarında, səhv etmirəmsə bununla bağlı, təklif olub. Biz bunu 2013-cü ildə parlamentdə səsləndirmişik, biz bunu 2013-cü ildə prezident seçkilərində səsləndirmişik, biz bunu 2015-ci ildə parlamentdə təkrar səsləndirmişik və antibiogram proqramımızda da bir daha bunu göstərdik. Üçüncü bizim dediyimiz sektor kənd təsərrüfatı sektoru. Böhran dönəmində dövlətin vətəndaşın məşğulluğunu təmin edə biləcəyindən başqa ciddi bir struktur yaratmağa və yaxud da islahatlar aparmağa imkanı yoxdur. Gerçəkdən bu belədir. Sadəcə əhalinin məşğulluğunu düzgün tənzimləmək lazımdır. Nə etmək lazımdır? Kənd təsərrüfatı rayonlarında bilirsiniz ki, torpaq əkənlərə subsidiya verilir. Yanacağa subsidiya verilir, torpağın əkilməsinə subsidiya verilir. Heç kimə sirr deyil ki, bu subsidiyaların 50% yerli icra hakimiyyətləri orqanları ilə danışıqlar əsasında rüşvət şəkildə mənimsənilir. Torpaqlar əkilmir, böyük bir qismi və yaxud da əkilən torpaqlarında subsidiyası əvvəlcədən razılaşdırılmış formada müvafiq icra strukturlarına ödənilir. Dedik, bu subsidiyaları dayandır bütövlükdə. İl ərzində 180 milyona yaxın subsidiya ayrılır kənd təsərrüfatı rayonlarına. Dedik, bu subsidiyaları dayandırın. Onsuz da biz bilirik ki, sənin verdiyin 180 milyonluq subsidiyanın 90 milyonu yeyintidir. Mən bunu faktlarla sübut etmişəm yeyinti olmağını. Azərbaycan Milli Məclisinə bir dəfə hökumətin hesabatı ilə bağlı rəqəm təqdim etmişdilər. Kənd təsərrüfatı rayonlarında taxıl əkənlər üçün 68.8 milyon vəsait subsidiya verilib. Ancaq taxıl əkənlərə 40 manatdan hektarına subsidiya verilib. Mən 68.8 milyonu 40 manata böldüm. Məlum oldu ki, 1 milyon 700 min hektar Azərbaycanda taxıl əkilib. Və Azərbaycan Dövlət Statistika Komitəsinin verdiyi məlumata görə Azərbaycanda taxıl əkinin orta statistikası 27 sentner olduğuna görə mən 27 sentneri 1 milyon 700 min hektara vuranda məlum oldu ki, Azərbaycan 4 milyon yarıma qədər taxıl istehsal edib. Yəni, cari ildə. Azərbaycanın illik taxıl istehlakı 1 milyon 200 min tondur. 4 milyon yarım taxıl istehsal edən və istehlakı cəmi 1 milyon 200 min olan Azərbaycan Qazaxıstandan taxıl almaq üçün yalvarırdı. Dedim, bu taxılın qalanı neyinəmsiniz ki siz? Və taxılın qalanı hanı? Və siz ki 4 milyon yarım taxıl istehsal edəmsiniz? Ya onu istehsal etməmsiniz, bu subsidiya yalan. Və məlum oldu, üzə çıxdı ki, bu subsidiyaların hamısı basılıb yeyilib. Heç kimdə taxıl əkmir. Azərbaycanda taxıl əkənlərin böyük bir qismi dəmiyə yerlərdə taxıl əkilir. Azərbaycanın böyük bir zaman isə quraqlıq dövrünə düşür. Bunu hər kəs bilir. Və bu quraqlıq dövrünə düşdüyünə görə Azərbaycanda taxılın sentneri 27 ola bilməz bir hektardan. Mümkün deyil. 9, 11, 15, ən yaxşı halda 17 sentner olur. Ən yaxşı yağışlı zamanlarda. 17 sentner olur. Sən 27 sentner yazıb statistikalar. Hə, bu statistikaları necə toplayırlar? Bunu bilərsiniz. Çox sadə toplayırlar. Məsələn, hamı deyir ki, Azərbaycanın bugün 10 milyon əhalisi var. Nə yaxşı 10 milyon siyahıdan keçib Azərbaycanda 10 milyon əhalinin olması barədə. Demək, vururlar statistikaya.
nəzərə almırlar ki, Həsən, Hüseyin, Vəli evdə o ət yeyib ya yeməyib. Nəzərə alır ki, Azərbaycanda bir adam illik tələbatı, məsəl üçün, fərz edək, 40 kilogram ətdir. Əgər 40 kilogram əti adam başına vuranda, tonaja böləndə, görür ki, gömrükdən daxil olan miqdar 100 tondursa məsələn, o 100 tonu çıxır, 40-a da vurmuşdu. Onun hesabınla deyir ki, Azərbaycanda bu qədər ət istehsal olunur. Amma heç fikirləşmir ki, bu adam ət yeyib mi, yeyib. Və ikinci, ən dəhşətli rəqəm. Azərbaycanda deyilən 10 milyon əhali var mı? Azərbaycanda deyilən 10 milyon əhalinin ən azı 2 milyon yarımı yoxdur. Ən azı. Statistikanın saxtakarlığı buradan ortalığa çıxır. Ona görə saxta statistikalar Azərbaycanda baş alıb gedir. Harada deyirsiniz, hansı sahə deyirsiniz, hamısı saxta statistika. Çünki düzgün hesablama yoxdur. Birinci, əhalinin real sayı yoxdur. İkincisi isə əhalinin qida rasyonunda sənin göstərdiyin hamısını almaq imkanları yoxdur. Hə, biz yaza bilərik ki, bir adam bir ay ərzində 9 kilo ət yeyə bilər məsələn, ya 5 kilo ət yeyə bilər. Axı, yeyirmi hələ? Sən onu bir soruş. O, ondan istifadə edirmi? Bəzən Azərbaycan parlamentində gələn hesabatlarda bir dəfə rəqəmləri o qədər səhv salmışlar, məlum olmuş ki, bir adamın rasyonunda illik 300 kilogram kartof var. Çünki verilən tələblərlə, statistikadan və rəqəmlərlə heç bir uyğunluq yoxdur. Mən onu da parlamentə qaldırmışam ki, ay başıza dönüm, kimdir bu 300 kilo kartof yiyən, günə 1 kilodan kartof yiyən? Çıxsın o adam görəyə ortalığa, nə ilə yaşayır bu? Kimdir 300 kilogram kartof yiyən? Yəni, bu şəkildə çox təəssüf ki, yanaşmalar Azərbaycan hökumətində illər uzunu yalançı iqtisadiyyat forması yaradır. Bizim təklifimiz bu idi ki, subsidiyaları vermə əvəzində mən Lənkəran rayonunda mandarin istehsal edirəm. Mənim bu il 20 ton mandarinim olub. Bunu 1 manat qiymətində dəyərləndirəm, 20 min manat bir maşına yüklüyürəm, Rusiyaya çıxardıram. Mən həmin müqavilə əsasında Azərbaycandan çıxartdığım o 20 min manatlıq mandarinin 3 ay ərzində pulunu gömrükdə qeydiyyatdan keçirdiyim ana ölkəyə qayıtması haqqında dövlət sənə 18% əlavə dəyər vergisi qaytarsın. Yəni, 3600 manat dövlət sənə xeyir versin oradan ki, bax sən 20 min manatlıq məhsul aparıb həmin pulu ölkəyə gətirdiyin üçün və şərait yaratdığın üçün insanlar işləməyə 3600 manat vəsait verirəm sənə. O adam aparıb sürətlə, hətta orada qazancını düşünməyəcək, mən sizə əmin edirəm. Düşünməyəcək ki, Rusiyada mandarini biraz baha satım, biraz ucuz satım, ay nə bilim, qoymayım malın batı, çünki oradan xeyir götürmə. O əgər xeyrini maya dəyərinə versə, buradan 18% xeyir götürür. Azərbaycan kəndlisinin 18% götürdüyü xeyir çox böyük bir xeyirdir. Və beləliklə biz ölkədən ixrac potensialından, əlavə vəsait xərcləmədən 180 milyonluq subsidiyanı yönəltsək, ölkədən 1 milyard ixrac məhsulları çıxardı, kənd təsərrüfatı məhsulları. Ölkədən 1 milyard manatlıq, 1 milyard dollarlıq kənd təsərrüfatı məhsulu xaricə ixrac olunmuş olsa, siz o 1 milyardın içərisində düşünün ki, nə qədər vətəndaşımız kənd təsərrüfatı sektorunda işlə təmin oluna bilər. Çox təəssüf ki, bizim bu təklifi öyrəndilər, amma cəmi 3% tətbiq etdilər. Yəni, 20 min məhsul aparsan, 600 manat sənə pul verəcəm. Buna da heç kim getməyəcək. Bu da heç kim üçün həvəsləndirici metod deyil. 100 minlik 5 maşın mal aparsan, sənə cəmi 3 min manat verəcək. Bu həvəsləndirici metod deyil və bununla kənd təsərrüfatını inkişaf etdirmək mümkün deyil. Biz bu statistikaları və yaxud da bu yanaşmaları göydən əldə etməmişik və yaxud da yatıb yuxumuzda görməmişik. Bu dünyanın müxtəlif ölkələrində müxtəlif şəkildə tətbiq olunan kənd təsərrüfatına verilən liqotlardır, güzəşlərdir. Dünyanın hər yerində bu kənd təsərrüfatına bu tipli güzəşlər verilir. Biz sadəcə olaraq olanların Azərbaycana doğru dürüst tətbiq olunmasını istəyirik. Bizim əsas xətlərimizdən biri bu. Çox təəssüf ki, hakimiyyət yanlış olaraq illər uzunudur, Azərbaycan seçicisini və vətəndaşını turizm haqqındakı nağıllarla yatırtmağa çalışır.
Azərbaycana turist gəlir, Azərbaycan turizmin inkişafından bu qədər qazanacaq, Azərbaycanda turizm bu şəkildə inkişaf edə biləcək. Əziz dostlar, partiyadaşlar, turizmin inkişafı üçün bir neçə şərt var. Bu şərtin heç bir Azərbaycan dövlətində yoxdur. Və buna görə də Azərbaycanda turizmi inkişaf etdirmək mümkün deyil. Əvvəla, turizmin fəlsəfəsini anlamaq lazımdır. Turizm, yüksək inkişaf etmiş və yaxud da yüksək yaşayan insanların kateqoriyasına deyilmir turistlər. Orta səviyyə və orta səviyyədən bir qədər aşağı yaşayan insanlar turist olur. Onlar bir il ərzində normal qazançlarından müəyyən vəsait ayrılıb saxlayır, ildə bir dəfə bir yerə istirahətə gedirlər. Yoxsa varlı adamlar və yaxud da orta səviyyədən yuxarı yaşayan adamlar istədikləri vaxt qış, yay, 2 günlük, 3 günlük, 5 günlük dönəmlərində səfərlərini gerçəkləşdirirlər, istirahətlərini həyata keçirirlər və s. Kütləvi turizmin inkişafı üçün yalnız bu şərtlər var. Yəni, turizmin fəlsəfəsi budur. Avropada adamlar işlədi bir il, Otpuskaya çıxdı yay ayında tutaq ki, məzuniyyətə çıxdı yay ayında, getdi bir dəniz kənarında dincəldi, bir isti yerdə dincəldi, bir günəşli yerdə dincəldi, bir yeni ölkə gördü və qayıtdı təzədən işinin başına. Azərbaycanın üst-üstə təyyarə reislərini nəzərə alsaq, 20-25 reis döyün. Bunun 5 Avropiyadır. Sən hara gedirsən, turistlardan gəlir bura. Sənin Avropa boyda bir yerə bütövlükdə 5 təyyarə reisin var. Romadı, Viyanadı, Pragadı, Frankfurtdu, bir də Londondu. Sənin reislərin bu qədərdir. Səncə, Almaniya boyda bir yerdə turist, bir neçə dəfə sənin ölkənin konsulluğuna və yaxud da səfirliyinə müraciət edəcək, gələcək, viza almağa, sənin viza şərtlərin uyğun deyil. Turistik ölkələrin vizası aeroportda verilir. İstənilən adam oturur təyyarəyə gəlir, aeroportda verir, vizasını alır, keçir sərhədi çıxır. Sən aylarla viza üçün cəmatı süründürürsən səfirliklərinə. Və sən düşün, sənin bütün Avropa ölkələrində səfirliklərin və ya konsulluqların varmı ki, onlar gəlsin? Bu ikinci şərtidir. Üçüncü şərti, turistik ölkələrin hamısı dünya nöqteyi nəzərindən sabit ölkələr olur adətən. Məsələn, Türkiyə niyə turizmdə uğur qazanmışdı, xüsusilə dəniz turizmində? Çünki uzun müddət orada terror yalnız Türkiyənin güney hissəsində gedirdi və sakit idi ölkə baxımına. İndi diqqət edin, son hadisələr dönəmində Türkiyədə turizmin bu ilki miqyası nə qədər aşağı düşüb. Düzdür, Türkiyə Erdoğan hökuməti də bizim hökumət kimi bəzən statistik rəqəmlərdə oynayır. Məsələn, qaçqınlar gəlir. Bilirsiniz ki, milyon yarım ilə Suriyadan qaçqınlar gəlir. Demək, milyon yarım qaçqının bir 500 bini yayda vəsait tapıb, orada da gələnlərin hamısacından ölmür ki. 500 mini vəsait tapıb gedib Antalya'ya. Deyir ki, turizmdə heç bir geriləməyimiz olmayıb ki. Onu qaçqın, o Antalya'ya girən turisti artıq, qaçqını turist kimi qeyd alınır. Halbuki o ölkə ərazisindeydi artıq. O kənarda gələn turist deyildi. Sən bunu artıq milyon yarım qaçqın kimi qəbul eləmişdin. Erdoğan hökumətində. Oradan necə aşağı düşüb? Dubayda turizm inkişaf edir. Bilirsiniz ki, illər uzun. Sabit, iqtisadi cəhətdən azad ölkələr və o cümlədən Avropa və digər ölkələr. Azərbaycanda turizmin inkişafı ilə bağlı nağıllar və qoyulan vəsaitlərin hamısı mənasız vəsaitlərdir. Mən parlamentdə çıxışlarımda demişdim. Zaqatalada havalimanı, Qəbələdə havalimanı, Lənkəranda beynəlxalq havalimanı, Gəncədə beynəlxalq havalimanı. Ay qardaşım, bu ölkənin o başı bu başı 550 kilometrdir. Nə qədər havalimanı dikəcəksin sən boş-boş? Nə qədər vəsait xərcləyəcəksin? Mən buradan Gəncəyə getmək üçün 3 saat, 3 saat yarım maşından vaxt sərf edirəm. Oturam maşınıma, buradan gedirəm. Ya ən keyi 4 saat, elə deyil. Mən buradan aeroporta bir 40 dəqiqə getməliyəm. Bir saat orada gözləməliyəm. Minməliyəm, təyyarə gecikməsə hələ. Təyyarə ilə getdim, ora çıxdım. Oradan aeroportdan təyyarənin inişi, çıxışı, filanı. Bir saat da bu çəkəcək. Həmin 4 saat bitdi, getdi. Mən 4 saatim niyə elə maşınımda deyib, gülə yolda bir yerdə saxlayıb, çay içə içə çıxıb gedirəm də. Bunun əhalinin böyük əksəriyyəti bu cür istifadə edir. Və əhali o qədər dinamik və iqtisadi cəhətdən inteqrasiya üçün bu qədər imkanları yoxdur ki, sürətli təyyarə reislərindən istifadə olunsun.
Gəncə tutaq ki, iri bir sənaye şəhəri Ankara ilə İstanbul arasında işləyir ona görə ki, Ankara paytaxtdır, İstanbul ticarət mərkəzidir, megapolisdir. Ona görə sürəkli gediş-gəlişlər, əlaqələr və s. var. Axı bizim elə Gəncəmizlə Beyləqanımız, Gəncəmizlə Lənkəranımız, Lənkəranımızlə Şəkimiz, elə yazıqların hamısının halı eynidir. Nə var ki burada? Yəni, hansı bir şəhər tipi hiss olunur və yaxud da iqtisadi artım? Dövlətin bu sahədə də investisiyalarının böyük əksəriyyəti iflasa uğradı. Və qoyduğu investisiyaların müqabilində Azərbaycanda hətta Gürcüstan qədər turizm inkişaf eləyə bilmədi. Çünki Gürcüstanda ən azı vizalaşdırma və təyyarə reisləri Avropaya qat-qat çoxdur. Həddən artıq çoxdur. Bunun yəqin ki, mətbuatda oxumuşdur. Bizim növbəti təklifimiz böhrandan çıxış üçün iqtisadi böhranın siyasi böhranla birləşməməsi idi. Hökumət iqtisadi böhranla siyasi böhranı birləşdirməyə imkan verməməli idi. Bunun üçün siyasi partiyalarla dialoq mühitində oturub bütün proseslər və problemlər masa arxasında həll olunmalı idi. İstər siyasi dustaq məsələsi, istər idarəçilik məsələsi, istər islahatlar paketi və müxalifət də dövlət batmasın deyə hökumətlə bir yerdə çiyinlərini bu dövlətin yükünün altına verməli idi. Əgər iqtidar bu şərtlərə razı olsaydı və onda qismən yumşalmalar və s. və s. və s. həyata keçirilməli idi. Çox təəssüf dövlət bu xətti də seçmədi. Dövlətin indi seçdiyi xət çox təəssüflər olsun ki, 2017-ci il üçün Azərbaycan xalqına çox ciddi problemlər vəd eləyir. Bunu ürək ağrısı ilə, bunu qəlb ağrısı ilə, bunu Azərbaycanı düşünərək, Azərbaycanın problemlərinə sahib çıxmaq istəyən insanlar kimi deyirik. Bu bizim üçün iqtidar uduzacaq deyə bir sevinç, iqtidar uduzacaq deyə bizim gözləntilərimizin doğrulacağı gün kimi biz buna yanaşmırıq. Niyə yanaşmırıq? Çünki bu dövlətin nə qədər problemləri olsa da, iqtidarlar nə qədər pis olsa da bu dövlət hamımızın dövlətidir. Dövlət hamımızındır və məsuliyyəti də hamımızındır. Və təəssüflər olsun ki, ən çətin problemləri bəzən iqtidarlar yox, xalqlar, vətəndaşlar, sıravi insanlar öz çiyinlərində və öz yaşayışlarında, sosial həyatlarında hiss edirlər. Buna görə də hesab edirəm ki, bu bizim üçün çox düşündürücü məqamdır. Biz 2017-ci ildə siyasi institutlar vasitəsilə proseslərə təsir etməyin yollarını və mexanizmlərini aramağı bacarmalıyıq. Siyasi institutlarla bağlı bu istiqamətdə ciddi təkliflərimiz və mütəmadi olaraq müxalifət partiyaları ilə müzakirələrimiz olur. Çox təəssüflər olsun ki, hələlik nə müzakirələr, nə yanaşmalar qane edici səviyyədə deyil. Azərbaycan müxalifətinin böyük bir qismi gözləyək görək nə olur fəlsəfəsi ilə yanaşır. Lakin biz hər bir insanı həkim müalicə etdiyi kimi, hər bir insanın sağlamlığına həkim cavabdeh olduğu kimi, sağlamlığımızda bir problem yarananda həkimə müraciət etdiyimiz kimi, cəmiyyətin həkimi də siyasətçilərdir, siyasi institutlardır. Cəmiyyəti doğru dürüst müalicə etmək, cəmiyyəti doğru dürüst bir yerə yönləndirmək lazımdır. Təəssüflər olsun ki, biz hələlik bunu bacarmırıq siyasi institutlar olaraq. Tək başına edə biləcəyimiz şeylər də var, ümumi müxalifət çərçivəsində edə biləcəyimiz şeylər də var. Amma toparlanıb bu istiqamətdə hakimiyyətin mövcud siyasətinə dur deməyə hələlik, qırmızı xətti müəyyən etməyə hələlik müxalifət səfərbər olmuyor. Mən demirəm ki, gücü yoxdur müxalifətin. Azərbaycan müxalifəti elə bu qədər olur təşkilat olaraq. Bu qədər insan sadəcə olaraq vətəndaşları, seçiciləri bir problemin həlli istiqamətində səfərbər edə bilir. Biz hələlik səfərbərlik missiyasını düzgün qəbul etməmişik və onun da məsuliyyətini özlüyümüzdə doğru dürüst bilmirik. Mən hesab edirəm ki, bu istiqamətdə 2017-ci ildə, o cümlədən qalan bu 10 gün ərzində sabah yenə bizim müxalifətlə görüşlərimiz var, bazar günü olmasına baxmayaraq, müzakirələrimiz davam edəcək. Biz demirik ki, kim gəlsin hakimiyyətə?
Biz demirik ki, bütün proseslərin hamısı məhz hakimiyyət dəyişkənliyi və yaxud da hakimiyyətin görevdən alınması istiqamətində. Biz deyirik ki, biz elə etməliyik ki, hakimiyyət yanlış siyasətini dayandırıb əhalinin problemlərini həll etməlidir. Bizim bugün bir nömrəli vəzifəmiz budur. Siyasi institut olaraq bir nömrəli vəzifəmiz əhalinin daha ağır vəziyyətə, əhalinin daha çətin vəziyyətə düşməsinin qarşısını almaqdır. Niyə bundan bu qədər həyəcanla, bu qədər çətinlik hiss edərək danışırıq? Bircə səbəbi var. Biz bilirik ki, sosial-iqtisadi vəziyyətimizin ağırlığından istifadə edə biləcək nə qədər adamlar var, nə qədər dövlətlər var, nə qədər təşkilatlar var. Burada bu problemə siyasi institutlar və iqtidar bircə əl qoyub həll etməsə, bircə sahib çıxmasa, bizim problemə bizdən kənarda sosial-iqtisadi vəziyyəti ağır olan, yaşayışını, balasının çörəyini tapa bilməyən insanlara sahib çıxa biləcək xeyli dərəcədə Azərbaycanı sevməyən qüvvələr var və onlar sahib çıxacaq. Və ondan sonra bizim vəziyyətimiz daha pis olacaq. Biz buna görə deyirik ki, bunları etmək olmaz. Buna görə deyirik ki, birinci əhalinin sosial vəziyyətindən başlamaq lazımdır ki, bura əl uzadanların sayı azalsın. Sonra daxildə başqa məsələləri bu və ya digər şəkildə həll etmək mümkündür. İnsanlar radikal təşkilatlara, etnik separatçı təşkilatlara, dini təşkilatlara ona görə qoşulmur ki, sırf fanatikcəsinə təkcə inanır. O elementlər də var. Amma sosial-iqtisadi vəziyyətin və çarəsizliyin, ümitsizliyin, çıxılmazlığın yolu kimi bəzən gedib ona qoşulurlar. Və onları qınamıram da böyük əksəriyyəti. Niyə? Çünki adamın çıxış yolu yoxdur. Bugünlərdə rayonların birinə getmişdim. İnsanlar soruşuram ki, necədir vəziyyət? Deyir, əvvəllər kisə ilə alırdıq onu. Bəzən iki kisə alırdıq. İndi vedrə ilə alırıq. Hətta qazançay ilə gedən də var. Un almağa. Bu şəkildə də vəziyyət olanlar var. Bu şəkildə də vəziyyət ağır olanlar var. Nə olacaq? Onun bircə amalı var. Balasına, ailəsinə çörə yaparmaq, onun başqa amalı yoxdur. O sənin kimi, o birisi kimi başqa böyük amallar uğrunda düşünmür. Və heç onun vəzifəsi də deyil düşünmək. Onun vəzifəsi dünyaya gətirdiyi insana və sahib olduğu ailəyə gerçək həyat yaşatmaqdır. Adam kimi sosial vəziyyət normal olan ailəni yaşatmaqdır. O siyasi misiya bizim üzərimizdədir. O siyasi misiya hakimiyyətin üzərindədir. Bunları biz təşkil etməyi bacarmalıyıq. Hakimiyyət təşkil edə bilmirsə onu durdurmaq bizim vəzifəmizdir. Biz durdura bilmiriksə yerimizi durdura biləcək insanlara təhvil verməkdən ibarətdir. Hakimiyyət bunu edə bilmirsə görəvindən istifa vermək onun bilavasitə məsuliyyətidir. Yəni bütün bunların hamısı nəticə itibarilə 2017-ci ildə bizi gözləyən ağır problemlərdəndir. Xarici siyasət sahəsində Azərbaycan hökumətinin heç də doğru dürüst planlaşdırılmış bir mövqeyi yoxdur. Bəzən Ukraynada, bəzən Gürcüstanda, bəzən Ərəb ölkələrində baş verən qarşılıqlar, problemlər Azərbaycan iqtidarının əlinə əlavə dividend verir, əlavə şans verir ki, Azərbaycan xalqını da təhdid etsin. Desin ki, dəyişikliklər olan ölkələrdə baxın nələr baş verib. Siz niyə onu göstər? Siz niyə mənə göstərmirsiniz ki, 8 ildən sonra hakimiyyətdə qalmağı istəməyən Obamanın hakimiyyəti necədir? Amerikanın yaşayışı necədir? Mənə niyə onu göstərmirsiniz? Niyə mənə onun nümunə göstərmirsiniz? Niyə göstərmirsiniz ki, 8 ildən artıq hakimiyyətdə qalmayan bir adamın dövləti bugün dünyanın bir nömrəli dövlətidir? Biz dünya ağalığı iddiasında deyilik. Ona imkanımız və potensialımız da çatmır. Amma bizim iddiamız bu coğrafiyada yaşayan, vətən dediyimiz Azərbaycanda yaşayan insanların sosial cəhətdən güvənli və ədalətli cəmiyyətdə yaşamasını təmin etməkdir. Biz bunu istəyirsən, ən azı bunu təmin et. Suriyada dəyişərək bilirsinizmi niyə gəlir, dəyişmək cəhdi bilirsinizmi niyə gəldi o? Çünki adam 40 il hakimiyyətdədir, 40 illik postunu vermək istəmir. O elə bilir ki, onun evini əlindən alırlar. Hakimiyyətini yox. Necə ki, bizim evimizi almaq istəyəndə, almaq istəsələr üzərinə bu şəkildə. Adam deyir, bura mənim evimdir, mən 40 ildir burada yaşayıram. Adamın bəlkə başqa yerdə evi zadı yoxdur. Çünki adam elə bilib ki, bu atasından qalıb buna, bundan da övladını ötürüləcək, da adamın başqa evinə lazımdır, o boyda saraydı, o boyda da ölkədir. 40 il hakimiyyətdə qalandan sonra dəyişmək o qədər ağır olur. Dəyişmək o qədər çətin olur.
40 il hakimiyyətdə qalanda dəyişməyin bədəlini xalq ödəyir. Biz də deyirik ki, qardaş, biz elə dəyişmək istəmirik də, bizi niyə sürüklüyüb aparıb 40 ildən sonra dəyişdirmək istəyirik. Biz istəyirik ki, hüquq dövləti kimi 10 ildən sonra dəyişək ən çoxu. Biz bunu istəyirik də. Bizim bu istəyimizdən ziyan görən bircə dövlətin adını deyin. Mən bu yaxınlarda sosial şəbəkələrdə təkrar yayımlandı. Akademik Ramiz Mehdiyevin bir yazısı var idi. Yazısında Azərbaycanı ittiham etmişdi. Xüsusən müxalifət camiyəsini ki, orada bir fraza var idi ki, Azərbaycanda müxalifət yoxdur və ya çox zəifdir. Mən ona cavab vermişdim. Cavab yazımda bu fraqment xüsusilə keçmişdi ki, siz heç diqqət etdiniz mi hansı ölkələrdə müxalifət yoxdur? Məsələn, Şimali Koreyada, məsələn, Rusiyada, məsələn, Belarusiyada, məsələn, Özbəkistanda, filanda. Orada da müxalifət yoxdur, yox, təşkilatlanmış müxalifət yoxdur demək mümkün. Siz ora elə mi olmaq istəyir, bizi ora mı aparmaq istəyirsiniz? Amerika, Amerikadır, 49-un 51-ədir. İran kimi qonşumuzda hələ teokratik bir dövlətdir, 30-35% müxalifəti var. Azərbaycanda müxalifətin olmaması sevindirici hal deyil. Orada mənim bir ritorik sualım var. Azərbaycan müəlliminin, həkiminin, gəncinin, təqaüdçüsünün, fəhləsinin, işsizinin, qaçqınının problemi yoxdur mu o müxalifət deyil? Hə? Adamların problemi var, sən qoymursan bizi müxalifətçiliyə eləməyə. Müxalifətçiliyə baskı ilə yanaşırsan, müxalifətçiliyi əzirsən, müxalifətçiliyi tutursan, represiyaya uğradırsan, buna görə Azərbaycanda açıq müxalifət, o gediş-gəlişi dayandırın, qapını bağlayın orada. Ona görə Azərbaycanda müxalifətçilik bu səviyyədədir. Və yaxud İmmanuel Kant'dan misal gətirmişdi ki, təbələr həmişə yaxşı yaşayan hökumdarı devirmək arzusunda olublar. Əla frazadır. Amma təəssüf ki, onların təbirincə, biz təbə deyilik, biz vətəndaşıq. Təbə ilə vətəndaş arasında böyük bir hüquq var. Təbə heç vaxt hakimiyyət məsələlərinə qarışa bilməz. Amma xalq, necə ki, Azərbaycan Konstitusiyasının birinci maddəsində deyilir, hakimiyyətin mənbəyi xalqdır, təbə deyil. Xalq hökmən öz hakimiyyətinə qarışa bilər. Və hökmdar da yoxdur Azərbaycanda. Azərbaycanda hüquq nə olmağından, necə olmağından asılmaz seçilmiş prezident var. Yəni, adamlar bizə bu cür yanaşırlar. Təəssüf ki, bu ritorika bugün də davam edir. Bütün günahların hamısını yenə də Azərbaycan cəmiyyətində görürlər. Xüsusilə televiziyalarda elə təbliğat gedir ki, sanki Azərbaycanda heç bir problem yoxdur. Və diqqət etsəniz, görərsiniz ki, Almanya, Avropa ölkələri filan, hamısı hər gün göstərilir. Deyir ki, burada sən dağıdırlar və Azərbaycan əhalisinə bir sanki mesaj verirlər ki, baxın, orada, hətta uzaq Almanyada terror olur, adamlar ölür, filan olur. Azərbaycanın təkcə intihar hadisələrinin sayını götürsəniz, əziz dostlar, partiyadaşlar, o terrordan 10 dəfə çoxdur. Nə qədər insan özünü öldürər, nə qədər insan problemlərdən cana doyar. Azərbaycanın bugün banka borclu olmayan vətəndaşı qalmayıb. Hər kəsin bir banka bir borcu var. Hər kəs o borcun altında əzilir. Halbuki Azərbaycanın o borclarını ödəmək üçün dövlət cəmi 800 milyon vəsait xərcləməli idi. Çox təəssüf ki, Azərbaycan hökuməti bu tip məsələlərdə Azərbaycan vətəndaşlarının mövqələrini ifadə edən onun siyasətini gerçəkləşdirən kiçicik bir zümrə ilə işlədi xalqla, xalqa yönəlik mövqə ifadə etmədi. 2017-ci ildə siyasi institutları nə gözləyir? Bütün siyasi proseslərin hamısının başında siyasi institutlar dayanmalıdır. Siyasi institutların başında dayanmayacağı proseslər, siyasi institutların yönləndirmədiyi proseslərin hamısı xaosa qarşı durmaya gedir. Biz Azərbaycanda xaosun qarşı durmanın tərəfdarı deyilik. Qətiyyətlə və istənilən bir xaosun qarşı durmanın baş verəcəyi yerdə biz onun barışa, dialoqa, vətəndaş sülhünə, həmrəyliyinə söykənmək üçün gərəkilən nə lazımsa etməyə hazırıq. Və buradan Azərbaycan iqtidarına bir daha səslənirik. Bir daha buradan deyirik. Azərbaycanda dövlətin sabitliyini, dövlətin təhlükəsizliyini, vətəndaşların sosial rifah halının yaxşılaşdırmasını
istəyirsə, dərhal qeyri-şərtsiz güzəştlərə getməlidir və Azərbaycanda yeni islahatlar başlamalıdır. Bu islahatlar təkcə Azərbaycan hakimiyyətinin güman etdiyi və yaxud da ağlının kəsdiyi, ekspertlərin işlədiyi səviyyədə yox, həm də Azərbaycan müxalifətinin böyük bir kəsiminin rəyini ifadə edən müxalifətlə bir masa arxasında oturaraq birgə işlənilməlidir. Və bu birgə işlənilmiş islahatlar paketi Azərbaycanı növbəti mərhələyə dinç, demokratik Azərbaycan sosial cəhətdən güvənli ölkə şəklində çıxarmalıdır. Biz bunu bir daha buradan səslənirik və təkliflərimiz bir daha qüvvədədir ki, İstənilən problemin həll olunmasında mövcud Azərbaycan iqtidarının səsləndirdiyi bütün yol xəritəsi və planlardan daha yaxşı məqsəd və məramları bəlli olan, sonu bəlli olan proqramlara malikik və o proqramlarla da bu iqtidarla birgə o islahatlar paketinə getməyə hazırıq. Əks təqdirdə baş verəcəyi hər hansı bir məsuliyyətin yükü hakimiyyətin üzərində. Dünən Biləsuvar Çadır şəhərciyində qaçqınlar etiraz edib. 9 polis yaralanıb. Xeyli adam həbs ediblər. Yaralanan da bizimdir. Problemdən əziyyət çəkən də bizimdir. Mənim problemim varsa, mən istəyirsən öldür, mənim problemim həll olunmayacaq ki. Sən mənim problemimi həll etməyə çalış. Sən mənim problemimə sahib durmayacaqsansa, mənim problemimi həll etməyəcəksənsə, beşini tutacaqsan, canı boğazına yığılanda daha sərt davranacaq. Olmaz belə, bu siyasətə aparmaq olmaz ölkəni. Bu yerə gedəcəksə, hamı əziyyət çəkəcək. Ən başlıcası, dövlət əziyyət çəkəcək. Ən başlıcası, ölkə əziyyət çəkəcək. Və ən pisi odur ki, bununla xarici qüvvələr kifayət qədər ciddi istifadə edəcəklər. Və əmin edirəm, zəiflədilmiş iqtisadi və sosial vətəndaş birliyi və vətəndaş sülhü, barış və dialogu laxlamış cəmiyyətin problemləri yarananda ona əl uzadan dövlətlərin əlini kəsməyə gücümüz yetməyəcək. O əlin əvvəlcədən uzanmasının qarşısını almaq lazımdır. Çünki hakimiyyətin yeritdiyi yaratmaz siyasətin uzun illərdən sonra nəticəsi olaraq bəzən müxalifətin böyük bir kəsimi də bu problemlərin həlli istiqamətində batan iqtidara əl uzatmayacaq. Əl uzatmayanda nəticə itibarilə bataqlıq daha da dərinləşəcək. Bunu başa düşmək o qədər çətin deyil, mən bilən. Hakimiyyət bunu nəhayətdə anlamalıdır. Və təşkilat olaraq, siyasi partiya olaraq biz üzərimizə düşən vəzifələri yerinə yetirməliyik. Ayaqda olmalıyıq. İndi əhali içərisində başa düşürəm təşkilatlanmaq filan çox çətin dönəmdir. Amma təşkilatlanmaqdan daha çox mövcud qüvvələrlə ayaqda olmaq lazımdır. Tez-tez toparlanıb söhbətlər aparmaq lazımdır təşkilatlarımızla ki, üzvlərimizin hamısı yerində olsun. Bu dinamiklik baş verəcəyi təqdirdə cəmiyyətdə istənilən halda, yenə deyirəm, xaosun, qarşı durmanın hər birinin qarşısında biz dayanmalıyıq dövlətimiz naminə. Və biz bu hakimiyyətə də gec-tez dəyişəcəyik. Hər bir siyasi dövrün, hər bir siyasi elitanın zamanı var. Mən bilən, Azərbaycan iqtidarı bu zamanı çoxdan bitirib. Sadəcə bizim gücümüz qalmayıb onu dəyişməyə. İnşallah gücümüzü toparlayacaq və mütləq dəyişəcəyik. Azərbaycanı dəyişəcəyik ki, Azərbaycanda kimsənin haqqı tapdalanmasın, heç kimin sosial vəziyyəti indiki kimi olmasın, hətta iqtidarda olanlar belə, cəmiyyət belə tövrükdə güvənli bir sistemdə yaşasın. Azərbaycan hüquq dövlətidir, bütün mübarizəmiz hüquq çərçivəsindədir. Azərbaycan konstitusiyası çərçivəsində siyasi partiyalara, siyasi institutlara verilən bütün səlahiyyətlərdən istifadə edib görəvimizi, vəzifəmizi yerinə yetirəcəyik. Biz missiyamızı bilirik siyasi partiya kimi, biz hüquqlarımızı bilirik siyasi partiya kimi, biz səlahiyyətlərimizi bilirik siyasi partiya kimi və biz vətəndaşların bizə münasibətini bilirik. Bugün Azərbaycan Ümid Partiyasının reytingi əvvəlki illərdən daha yüksəkdir. Əgər dünən bir sosial şəbəkədə, Azərbaycanın çox təəssüf ki, siyasi həyatını bugün sosial şəbəkəyə daha çox köçürdüblər və istərdim ki, sizlər də sosial şəbəkədə olanlar aktiv olsun. Bir dediyimiz fikri 1000 nəfər, 2000 nəfər oxuyursa, bugün dediyimiz fikri 150, 200 min, bəzən 1 milyon insan eşidir, oxuyur və bəyənir və biz dəstəkləyirik deyirik. Sağ olun, təşəkkür edirəm hamınıza. Əslində, bugün illik hesabat idi, başqa bir gündəlikdə duran məsələmiz yox idi və bir daha hamınıza bu istiqamətdə, bu yolda
səbr, dözüm, mətanət, birlik arzulayıram. Hamınızı öpürəm, bağırma basıram. Sağ olun. Radikal təşkilatlara, etnik separatçı təşkilatlara, dini təşkilatlara ona görə qoşulmur ki, sırf fanatikcəsinə təkcə inanır. O elementlər də var. Amma sosial-iqtisadi vəziyyətin və çarəsizliyin, ümitsizliyin, çıxılmazlığın yolu kimi bəzən gedib ona qoşulurlar. Və onları qınamıram da böyük əksəriyyəti. Niyə? Çünki adamın çıxış yolu yoxdur. Bugünlərdə rayonların birinə getmişdim. İnsanlar soruşuram ki, necədir vəziyyət? Deyir, əvvəllər kisə ilə alırdıq onu. Bəzən iki kisə alırdıq. İndi vedrə ilə alırıq. Hətta qazançay ilə gedən də var. Un almağa. Bu şəkildə də vəziyyət olanlar var. Bu şəkildə də vəziyyət ağır olanlar var. Nə olacaq? Onun bircə amalı var. Balasına, ailəsinə çörək aparmaq. Onun başqa amalı yoxdur. O sənin kimi, o birisi kimi başqa böyük amallar uğrunda düşünmür. Və heç onun vəzifəsi də deyil düşünmək. Onun vəzifəsi dünyaya gətirdiyi insana və sahib olduğu ailəyə gerçək həyat yaşatmaqdır. Adam kimi sosial vəziyyət normal olan ailəni yaşatmaqdır. O siyasi misiya bizim üzərimizdədir. O siyasi misiya hakimiyyətin üzərindədir. Bunları biz təşkil etməyi bacarmalıyıq. Hakimiyyət təşkil edə bilmirsə onu durdurmaq bizim vəzifəmizdir. Biz durdura bilmiriksə yerimizi durdura biləcək insanlara təhvil verməkdən ibarətdir. Hakimiyyət bunu edə bilmirsə görəvindən istifa vermək onun bilavasitə məsuliyyətidir. Yəni bütün bunların hamısı nəticə itibarilə 2017-ci ildə bizi gözləyən ağır problemlərdəndir. Xarici siyasət sahəsində Azərbaycan hökumətinin heç də doğru dürüst planlaşdırılmış bir mövqeyi yoxdur. Bəzən Ukraynada, bəzən Gürcüstanda, bəzən Ərəb ölkələrində baş verən qarşılıqlar, problemlər Azərbaycan iqtidarının əlinə əlavə dividend verir, əlavə şans verir ki, Azərbaycan xalqını da təhdid etsin. Desin ki, dəyişikliklər olan ölkələrdə baxın nələr baş verib. Siz niyə onu göstərir? Siz niyə mənə göstərmirsiniz ki, 8 ildən sonra hakimiyyətdə qalmağı istəməyən Obamanın hakimiyyəti necədir? Amerikanın yaşayışı necədir? Mənə niyə onu göstərmirsiniz? Niyə mənə onun nümunə göstərmirsiniz? Niyə göstərmirsiniz ki, 8 ildən artıq hakimiyyətdə qalmayan bir adamın dövləti bugün dünyanın bir nömrəli dövlətidir? Biz dünya ağalığı iddiasında deyilik. Ona imkanımız və potensialımız da çatmır. Amma bizim iddiamız bu coğrafiyada yaşayan, vətən dediyimiz Azərbaycanda yaşayan insanların sosial cəhətdən güvənli və ədalətli cəmiyyətdə yaşamasını təmin etməkdir. Biz bunu istəyirsən, ən azı bunu təmin et. Suriyada dəyişərək bilirsinizmi niyə gəlir, dəyişmək cəhdi bilirsinizmi niyə gəldi o? Çünki adam 40 il hakimiyyətdədir, 40 illik postunu vermək istəmir. O elə bilir ki, onun evini əlindən alırlar. Hakimiyyətini yox. Necə ki, bizim evimizi almaq istəyəndə, almaq istəsələr, üzərinə bu şəkildə, adam deyir, bura mənim evimdir, mən 40 ildir burada yaşayıram. Adamın bəlkə başqa yerdə evi zadı yoxdur. Çünki adam elə bilib ki, bu atasından qalıb buna, bundan da övladını ötürüləcək, adamın başqa evi nəyə lazımdır, o boyda saraydı, o boyda da ölkədir. 40 il hakimiyyətdə qalandan sonra dəyişmək o qədər ağır olur. Dəyişmək o qədər çətin olur. 40 il hakimiyyətdə qalanda dəyişməyin bədəlini xalq ödəyir. Biz də deyirik ki, qardaş, biz elə dəyişmək istəmirik də, biz niyə sürüklüyüb aparmaq, 40 ildən sonra dəyişdirmək istəyirik. Biz istəyirik ki, hüquq dövləti kimi 10 ildən sonra dəyişək ən çoxu. Biz bunu istəyirik də. Bizim bu istəyimizdən ziyan görən bircə dövlətin adını deyin. Mən bu yaxınlarda sosial şəbəkələrdə təkrar yayımlandı. Akademik Ramiz Mehdiyevin bir yazısı var idi. Yazısında Azərbaycan ittiham etmişdi. Xüsusən müxalifət camiyəsini ki, orada bir fraza var idi ki, Azərbaycanda müxalifət yoxdur və ya çox zəifdir. Mən ona cavab vermişdim. Cavab yazımda bu fraqment xüsusilə keçmişdi ki, siz heç diqqət etdiniz mi hansı ölkələrdə müxalifət yoxdur? Məsələn, Şimali Koreyada, məsələn, Rusiyada, məsələn, Belarusiyada, məsələn, Özbəkistanda, filanda. Orada da müxalifət yoxdur, yox, təşkilatlanmış müxalifət yoxdur demək mümkün. Siz elə mi olmaq istəyirsiniz, bizi oram aparmaq istəyirsiniz?
Amerika Amerikadır, 49'un 51'ədir. İran kimi qonşumuzda hələ teokratik bir dövlətdir, 30-35% müxalifəti var. Azərbaycanda müxalifətin olmaması sevindirici hal deyil. Orada mənim bir ritorik sualım var. Azərbaycan müəlliminin, həkiminin, gəncinin, təqaüdçüsünün, fəhləsinin, işsizinin, qaçqınının problemi yoxdur mu o müxalifət deyil? Hə? Adamların problemi var, sən qoymursan bizi müxalifətçiliyə eləməyə. Müxalifətçiliyə baskı ilə yanaşırsan, müxalifətçiliyə əzirsən, müxalifətçiliyi tutursan, represiyaya uğradırsan, buna görə Azərbaycanda açıq müxalifət, o gediş-gəlişi dayandırın, qapını bağlayın orada. Ona görə Azərbaycanda müxalifətçilik bu səviyyədədir. Və yaxud İmmanuel Kant'dan misal gətirmişdi ki, təbələr həmişə yaxşı yaşayan hökumdarı devirmək arzusunda olublar. Əla frazadır. Amma təəssüf ki, onların təbirincə, biz təbə deyilik, biz vətəndaşıq. Təbə ilə vətəndaş arasında böyük bir hüquq var. Təbə heç vaxt hakimiyyət məsələlərinə qarışa bilməz. Amma xalq, necə ki, Azərbaycan Konstitusiyasının birinci maddəsində deyilir, hakimiyyətin mənbəyi xalqdır, təbə deyil, xalq hökmən öz hakimiyyətinə qarışa bilər. Və hökmdar da yoxdur Azərbaycanda, Azərbaycanda hüquq nə olmağından, necə olmağından asılmaz seçilmiş prezident var. Yəni adamlar bizə bu cür yanaşırlar. Təəssüf ki, bu ritorika bugün də davam edir. Bütün günahların hamısını yenə də Azərbaycan cəmiyyətində görürlər. Xüsusilə televiziyalarda elə təbliğat gedir ki, sanki Azərbaycanda heç bir problem yoxdur. Və diqqət etsəniz, görərsiniz ki, Almanya, Avropa ölkələri, filan, hamısı hər gün göstərilir. Deyir ki, burada sən dağıdırlar və Azərbaycan əhalisində bir sanki mesaj verirlər ki, baxın, orada, hətta uzaq Almanyada terror olur, adamlar ölür, filan olur. Azərbaycanın təkcə intihar hadisələrinin sayını götürsəniz, əziz dostlar, partiyadaşlar, o terrordan 10 dəfə çoxdur. Nə qədər insan özünü öldürər, nə qədər insan problemlərdən cana doyar. Azərbaycanın bugün banka borclu olmayan vətəndaşı qalmayıb. Hər kəsin bir banka bir borcu var. Hər kəs o borcun altında əzilir. Halbuki Azərbaycanın o borclarını ödəmək üçün dövlət cəmi 800 milyon vəsait xərcləməli idi. Çox təəssüf ki, Azərbaycan hökuməti bu tip məsələlərdə Azərbaycan vətəndaşlarının mövqelərini ifadə edən onun siyasətini gerçəkləşdirən kiçicik bir zümrə ilə işlədi xalqla, xalqa yönəlik mövqə ifadə etmədi. 2017-ci ildə siyasi institutları nə gözləyir? Bütün siyasi proseslərin hamısının başında siyasi institutlar dayanmalıdır. Siyasi institutların başında dayanmayacağı proseslər, siyasi institutların yönləndirmədiyi proseslərin hamısı xaosa qarşı durmaya gedir. Biz Azərbaycanda xaosun qarşı durmanın tərəfdarı deyilik. Qətiyyətlə və istənilən bir xaosun qarşı durmanın baş verəcəyi yerdə biz onun barışa, dialoqa, vətəndaş sülhünə, həmrəyliyinə söykənmək üçün gərəkilən nə lazımsa etməyə hazırıq. Və buradan Azərbaycan iqtidarına bir daha səslənirik. Bir daha buradan deyirik. Azərbaycanda dövlətin sabitliyini, dövlətin təhlükəsizliyini, vətəndaşların sosial rifah halının yaxşılaşdırmasını istəyirsə, dərhal qeyri-şərtsiz güzəştlərə getməlidir və Azərbaycanda yeni islahatlar başlamalıdır. Bu islahatlar təkcə Azərbaycan hakimiyyətinin güman etdiyi və yaxud da ağlının kəsdiyi ekspertlərin işlədiyi səviyyədə yox, həm də Azərbaycan müxalifətinin böyük bir kəsiminin rəyini ifadə edən müxalifətlə bir masa arxasında oturaraq birgə işlənilməlidir. Və bu birgə işlənilmiş islahatlar paketi Azərbaycanı növbəti mərhələyə dinç, demokratik Azərbaycan sosial cəhətdən güvənli ölkə şəklində çıxarmalıdır. Biz bunu bir daha buradan səslənirik və təkliflərimiz bir daha qüvvədədir ki, istənilən problemin həll olunmasında mövcud Azərbaycan iqtidarının səsləndirdiyi bütün yol xəritəsi və planlardan daha yaxşı məqsəd və məramları bəlli olan, sonu bəlli olan proqramlara malikik və o proqramlarla da bu iqtidarla birgə o islahatlar paketinə getməyə hazırıq. Əks təqdirdə baş verəcəyi hər hansı bir məsuliyyətin çox təəssüf ki, yükü hakimiyyətin üzərində.
Dünən Biləsuvar çadır şəhərciyində qaçqınlar etiraz edib. 9 polis yaralanıb. Xeyli adam həbs ediblər. Yaralanan da bizimdir. Problemdən əziyyət çəkən də bizimdir. Mənim problemim varsa, mən istəyirsən öldür, mənim problemim həll olunmayacaq ki. Sən mənim problemimi həll etməyə çalış. Sən mənim problemimə sahib durmayacaqsansa, mənim problemimi həll etməyəcəksənsə, beşini tutacaqsan, canı boğazına yığılanda daha sərt davranacaq. Olmaz belə, bu siyasəti aparmaq olmaz ölkəni. Bu yerə gedəcəksə, hamı əziyyət çəkəcək. Ən başlıcası, dövlət əziyyət çəkəcək. Ən başlıcası, ölkə əziyyət çəkəcək. Və ən pisi odur ki, bununla xarici qüvvələr kifayət qədər ciddi istifadə edəcəklər. Və əmin eləyirəm, zəiflədilmiş iqtisadi və sosial vətəndaş birliyi və vətəndaş sülhü, barış və dialoqu laxlamış cəmiyyətin problemləri yarananda ona əl uzadan dövlətlərin əlini kəsməyə gücümüz yetməyəcək. O əlin əvvəlcədən uzanmasının qarşısını almaq lazımdır. Çünki hakimiyyətin yeritdiyi yaratmaz siyasətin uzun illərdən sonra nəticəsi olaraq bəzən müxalifətin böyük bir kəsimi də bu problemlərin həlli istiqamətində batan iqtidara əl uzatmayacaq. Əl uzatmayanda nəticə itibarilə bataqlıq daha da dərinləşəcək. Bunu başa düşmək o qədər çətin deyil mən bilən. Hakimiyyət bunu nəhayətdə anlamalıdır. Və təşkilat olaraq, siyasi partiya olaraq biz üzərimizə düşən vəzifələri yerinə yetirməliyik. Ayaqda olmalıyıq. İndi əhali içərisində başa düşürəm təşkilatlanmaq filan çox çətin dönəmdir. Amma təşkilatlanmaqdan daha çox mövcud qüvvələrlə ayaqda olmaq lazımdır. Tez-tez toparlanıb söhbətlər aparmaq lazımdır təşkilatlarımızla ki, üzvlərimizin hamısı yerində olsun. Bu dinamiklik baş verəcəyi təqdirdə cəmiyyətdə, istənilən halda, yenə deyirəm, xaosun, qarşı durmanın hər birinin qarşısında biz dayanmalıyıq dövlətimiz naminə. Və biz bu hakimiyyətə də gec-tez dəyişəcəyik. Hər bir siyasi dövrün, hər bir siyasi elitanın zamanı var. Mən bilən, Azərbaycan iqtidarı bu zamanı çoxdan bitirib. Sadəcə bizim gücümüz qalmayıb onu dəyişməyə. İnşallah gücümüzü toparlayacaq və mütləq dəyişəcəyik. Azərbaycanı dəyişəcəyik ki, Azərbaycanda kimsənin haqqı tapdalanmasın, heç kimin sosial vəziyyəti indiki kimi olmasın, hətta iqtidarda olanlar belə, cəmiyyət belə, tövlükdə güvənli bir sistemdə yaşasın. Azərbaycan hüquq dövlətidir, bütün mübarizəmiz hüquq çərçivəsindədir. Azərbaycan konstitusiyası çərçivəsində siyasi partiyalara, siyasi institutlara verilən bütün səlahiyyətlərdən istifadə edib görəvimizi, vəzifəmizi yerinə yetirəcəyik. Biz missiyamızı bilirik siyasi partiya kimi, biz hüquqlarımızı bilirik siyasi partiya kimi, biz səlahiyyətlərimizi bilirik siyasi partiya kimi və biz vətəndaşların bizə münasibətini bilirik. Bugün Azərbaycan Ümid Partiyasının reytingi əvvəlki illərdən daha yüksəkdir. Əgər dünən bir sosial şəbəkədə, Azərbaycanın çox təəssüf ki, siyasi həyatını bugün sosial şəbəkəyə daha çox köçürdüblər və istərdim ki, sizlər də sosial şəbəkədə olanlar aktiv olsun. Bir dediyimiz fikri 1000 nəfər, 2000 nəfər oxuyursa, bugün dediyimiz fikri 150-200 min, bəzən 1 milyon insan eşidir, oxuyur və bəyənir və biz dəstəkləyirik deyirik. Sağ olun, təşəkkür edirəm hamınıza. Əslində, bugün illik hesabat idi, başqa bir gündəlikdə duran məsələmiz yox idi və bir daha hamınıza bu istiqamətdə, bu yolda səbir, dözüm, mətanət, birlik arzulayıram. Hamınızı öpürəm, bağırma basıram. Sağ olun.